Macaristanlı rejissor Erik Bognar'ın Qarabağ həqiqətlərindən bəhs edən Atəşkəs sənədli filmi fevralın 17-sində Nizami Kino Mərkəzində Azərbaycan dilində ilk dəfə nümayiş olunub. Bu ekran əsəri Azərbaycan Respublikası Prezidenti yanında qeyri-hökumət təşkilatlarına Dövlət Dəstəyi Şurasının maliyyə yardımı ilə Macar Turan Fondu və Beynəlxalq Avrasiya Mətbuat Fondu tərəfindən istehsal edilib. Filmin təqdimat mərasimində Azərbaycan Respublikası Prezidentinin ictimai-siyasi məsələlər üzrə köməkçisi Əli Həsənov, Milli Məclisin deputatları, tanınmış elm və mədəniyyət xadimləri, İctimaiyyət nümayəndələri və media mənsubları iştirak ediblər. Tədbirdə Beynəlxalq Avrasiya Mətbuat Fondunun sədri Umud Mirzəyev film haqqında geniş məlumat verib. Bildirib ki, sənədli film İşğalın Qurbanı layihəsi çərçivəsində Macar və Azərbaycan jurnalistlərinin Qarabağ həqiqətlərindən bəhs edən ilk birgə işidir. Film Macaristanın məşhur Origo studiyasında Macar dilində çəkilib. Filmdə Azərbaycanın tarixi, mədəni irsi, ənənələri, kulturoloji aspektlər yer alıb. Azərbaycanın tarixən üzləşdiyi ədalətsizliklər, erməni qırğınları, Qarabağ həqiqətləri, Qarabağ müharibəsinin törətdiyi acı nəticələr. Xocalı faciəsi filmin əsas leitmotivini təşkil edir. Ekran əsərində Macar, Alman, Fransız, Amerikan ekspertlərinin münaqişənin həlli ilə bağlı fikirləri, rəyləri və münaqişə qurbanlarının, şahidlərin ifadələri yer alıb. Umud Mirzəyev deyib ki, 2015-ci ilin dekabrında Macaristanın paytaxtı Budapeştdə film Macar dilində təqdim edilib və ölkədə ciddi rezonans doğurub. Diqqətə çatdırılıb ki, bu ekran əsəri Azərbaycan Respublikası Prezidenti yanında qeyri-hökumət təşkilatlarına Dövlət Dəstəyi Şurasının dəstəyi ilə Beynəlxalq Avrasiya Mətbuat Fondu tərəfindən Azərbaycan dilinə dublyaj edilib. Sonra film nümayiş olunub. Azərbaycan Respublikasının prezidenti yanında QHT-lərə Dövlət Dəstəyi Şurasının sədri, Milli Məclisin deputatı Azay Quliyev sənədli filmin İşğalın Qurbanı layihəsi çərçivəsində çəkildiyini söyləyib. O filmin hazırlanmasında əməyi olan hər kəsə minnətdarlığını bildirib. Vurğulayıb ki, bu film həm də dünyaya bir sülh ismarışıdır. Bu baxımdan filmi çox uğurlu adlandırmaq olar. Azərbaycan Respublikası prezidentinin ictimai-siyasi məsələlər üzrə köməkçisi Əli Həsənov çıxış edərək deyib ki, bu gün növbəti bir məyusluq doğuran hadisələrin xronologiyasını yenidən xatırladıq. Belə ki, 24 il bundan əvvəl bəşəriyyət insanlığa qarşı indiyədək törədilmiş cinayətlər sırasında özünün bütün əlamətlərinə görə xüsusi qəddarlıqla müşahidə olunan Xocalı faciəsinə şahidlik etdi. Filmin ərsəyə gəlməsində əməyi olanlara minnətdarlığını bildirən Azərbaycan Respublikası Prezidentinin ictimai-siyasi məsələlər üzrə köməkçisi filmin əhəmiyyətindən danışıb. Bildirib ki, real həqiqətləri dəyərləndirərək sülhə çağırış filmin ideyasını təşkil edir. Vurğulayıb ki, dünyada haqq, ədalət öz yerini tutana qədər bu istiqamətdə fəaliyyətimizi davam etdirməliyik. Dünya ictimaiyyətinə Cənubi Qafqazda son 25 ildə yaşanan prosesləri anlatmalıyıq. Real həqiqətləri bəşəriyyətə çatdırmalıyıq. Bununla da gələcəkdə belə hadisələrin təkrarlanmasının qarşısını almalıyıq. Sonra filmin hazırlanmasında əməyi olan Macar Turan Fondunun sədri Andros Biroya və Beynəlxalq Avrasiya Mətbuat Fondunun sədri Umud Mirzəyevə Azərbaycan Respublikasının prezidenti yanında QHT-lərə Dövlət Dəstəyi Şurasının diplomları təqdim olunub. Sevda Cəfərova, Şakir Qurbanov, Hümbət Məmmədov, Azərtac.